Xala qurban. Adama xun burxi, bitim amdarxoy günah xəşürxun, içoğu buxacoğuxun əxilibi. Çərkestal İsus isə şodoğu buxacoğuç xaisteynə qəmə dünyana yaqabaki. İsus çərkestalı, seri qurbanı inək çəkəti yonu. Çotanə ki, şotin sal səvədini günah xəştəni biqi. Şo ivələ baki, günahı ödə inşallah toya laftalı onu baki. İsusen içi buxacoğuy qar upsunən, Samci bayın şun qayı deyxoy kaladığın, şotay buxacoğuy əleyinə ceri, içi şotuxun barabar bir qısuna statın taqsır kərb say. İsusen çək bir şagird xoy sun dinal, şotay samci bayın şun qayı deyxoy kaladığı toy edi. Şotuğu yaqa bir amdar xon al, hari İsusa bidun qin. Şotuğun məhkəminə əstə İsusi çoyu çürpseynək, əfçi şahid xotun bir qin. Metərluğun al, Taqsırsız İsus eynək, xaçılıq ol bisunik qərarı tadıcı. İsusa xaçılıq ol dəqsə taşal tuxunbış, əskərxon şotu tapdın pi, şotu lağadın aqı, iş çoyuldun şupi. Məziyyət xoxun oşal, şotu içü dəqsə inə bakala xaça, taştuna dün məcbur bi. Şo bitov məziyyət xoxun coa kalanı. Əskərxon İsusa qalqot da u qala qaladın içiri. Miyəşatı iz kulturaxın xaçılıq ol dəqdi aladın bi. Amma İsusən afırı pipini. Ay baba, modoğu bağışlayınşa, şatı gerəki modoğun tədun avak gədumsa. Rimen İvdeyini kalov təyin bi biladın, İsusi bəstə şatı taqsıra kestalasa çamal dəqdəsidir. Əskərxon isə İsusi paltarxoy çıxoy aranı cöyüb seynək çöptüm bu sırı. Metərluğun al, Xavarı çalxoy pi məyit müxari bəxə babi. Çotoğun bezi paltarxoy çıxı aranı cöydüm bi. Bezi paltarxoy nək çöptüm bu səri. İsusa, bay cinayətkəri aranı dün suruq bəy. Çotoğun sundin İsusa lağana aqsay, amma də sundin pini. Hun buxa çoğun alqırtımsa, yan beşi taqsırxo görəyən cazinə zabı. Amma mə amdari salsa taqsır butanı. Oşa İsusa pini. Ay İsus, vipa çaxlığı qadan zayı yex bada. İsusen alşotu, hun qız axun sagala cənnəti bakalını pini. İvceyxoy kaladığın qamandı cəmatın isə İsusa lağa qimət ərtunlu xey. Əgər hun buxacığı qarnusa xaçılı oxun siki, vaçərkes da, devədə vavır bakalım. Oşa, hələ berezər al bakayın bütün oçalın çoyu bayınqlığı biti. Sadin patsaraxın xibaral sirikal bəğbat qısını baki. İsusən alloy səsən haray pipini. Tamamı baki. Ay baba, bez urufa vikiyel estasda. Oşa, izbula qoçbi izelmə qonu tadı. İsus biyadan oçalı qalpi. Yerusalima xramı boş ən ivəl qanı bəş bakala pərdə bəyək uncəyü baki. Diyə bakala əskər xoy kaladin, məşir xoa ki pini. Muhəqi al buxacı qoy qarıyı. İsus puritxun oşa, şoda çərkestal baksuna və bakala İvdeyin hörmətlu amdar xoxun boğu, biladi döğül hari, İsusi meydə dünçürəti. Şodoğun meydə parçin boş bəcürpi, qayın boş düzbəki səgərəmzi qodunlaxı. Bağalaqanı romu isə sakala jədün dıqırdı. İsusa xaçılıq ol nə İvdeyxun, nə rimluğun tənə dəqdəsdi. Şodin içini içi qurban kinək tadı ki, Yax çərkestanı. Xavarı çalxoy pimi ayt müxal bəx babanı. Şo, dünyanı günaha taşala buxacoğuy qurbanlıq quzini. Buri dayxibimci qinə isə İsus bəyini baki. Buxacoğun al məkala qurbana qabul bini baki. İsusi bisunən amdarxoy içoğu buxacoğuş taşala yaqı qayıtsi. Bito mə qurbana qabul balor xal, ene çərkesi nə hesab baksa.